Bizə dəstək üçün videonu bəyənməyi, şərh bölməsində Qarabağ Azərbaycandır yazmağı unutmayın. Türkiye seçkilərinin Prezident Recep Tayyip Erdoğan'ın uzun siyasi kariyerasının sonu olub olmayacağı ilə bağlı bu həftəki Guardian Eclipse'nin üst qabığını planlaşdırmağa başlamışdıq. Lakin tezliklə məlum oldu ki, Erdoğan'la bağlı prognozlar böyük ölçüdə yanlış dəyərləndirilib. Musavat xəbər verir ki, bunu İngiltərədə nəşr olunan həftəlik xəbər jurnalı Guardian Eclipse yazıb. İkinci turda Kılıçdaroğlu'nun əhəmiyyətli qayıdış ehtimalı istisna olmaqla, işarələr Erdoğan'ın 20 illik hakimiyyətini uzadacağını göstərir, məqalədə qeyd olunub. ABŞ'ın nüfuzlu New York Times qəzeti isə Türkiyə prezident seçkilərində uduzdu, amma ikinci turda ölkəni silkəyə bilər başlıqlı xəbərində Sinan Oğana diqqət çəkib. Qəzet səs vermənin ilk turunda üçüncü olan Sinan Oğanın birdən-birə Türkiyədə ən çox danışılan adlardan birinə çevrildiyini yazıb. Hansı namizədi dəstəkləyəcəyini hələ açıqlamayan Oğan deyir ki, ona səs verənlərin 70%-nin məsləhətinə əməl edəcək. Lakin siyasi analitiklər buna o qədər də əmin deyirlər. İlk turda onun bir çox tərəfdarı başqa namizədlərə etiraz etmək üçün onu seçmiş ola bilər. New York Times yazır ki, ilk turda rahat liderlik kazanan Erdoğan ikinci turda da galip gelmeye hazır görünür. Analitiklerin fikrince Sinan Oğan'ın seçicileri Kemal Kılıçdaroğlu'ndan çok Erdoğan'a üstünlük verecek. Tərəfləri sülhə çağıran vasitəçilər normallaşma prosesinə hər vəclə zərbə vurmağa çalışan, İki ölkə arasında sülh müqaviləsinin imzlanmasını ləngitməyə çalışan Ermənistanı və onun Qarabağdakı qanunsuz silahlı birləşmələrini görməzdən gəlməyə davam edir. Mayın 10-lu axşam saatlarında Ermənistan silahlı qüvvələrinin bölmələri Basar-Keçər rayonunun Zod istiqamətində yerləşən mövqələrindən Azərbaycan ordusunun üzbəüz mövqələrini müxtəlif növ atıcı silahlardan intensiv atəşə tutmaqla qəsdən təxribat törədib. Xəbərdarlıqlara baxmayaraq, Mayın 11-i səhər saatlarından etibarən Ermənistan silahlı qüvvələri vəziyyəti daha da gərginləşdirərək Basar-Keçər rayonunun Zod istiqamətində yerləşən mövqələrindən Azərbaycan ordusunun üzbəüz mövqələrini mina atanlardan atəşə tutub. Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramovla Ermənistan Xarici İşlər Naziri Ararat Mirzoyan arasında baş tutan Vaşinqton görüşü iki ölkə arasında münasibətlərin normallaşması, sülhə addım kimi görünsə də, reallıq tam fərqlidir. Ermənistan sülhə maraqlı deyil və bunu hər fürsətdə göstərməyə davam edir. Ermənistan tərəfindən sərhəddə təxribatın mayın 14-də Brüsseldə Azərbaycan Prezidenti İlham Əliyevlə Ermənistanın baş naziri Nikol Paşinyan arasında baş tutan görüş fonunda törədilməsi də bunun göstəricisi idi. İrəvan kənardan özünün belə hardan gələcəyini dəqiqləşdirə bilmədiyi yardım əlinə ümid bəsləyərək yeni reallıqları inkar edir. Yeniliklərə açıq olmadığı elə davranışlarından bəllidir. 30 illik işğal boyunca və işğaldan sonraki dövrdə eyni təxribatlar, eyni iddialar. Avropa İttifaqı Şurasının Prezidenti Charles Michelin vasitəçiliyi ilə mayın 14-də Brüsseldə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və Ermənistan Respublikasının Baş Naziri Nikol Paşinyan ilə keçirilmiş görüşdə də Ermənistan hər zaman, olduğu kimi gözlədiyi nəticəni ala bilmədi. Michel görüşün yekunlarına dair mətbuata açıqlaması zamanı qeyd edib ki, əsas diqqət Azərbaycan ilə Ermənistan arasında münasibətlərin normallaşdırılması prosesinə yönəldilmişdi. Bu yaxınlarda sülh sazişi ilə bağlı ABŞ-da keçirilmiş müsbət danışıqlardan sonra bu impuls saxlanılaraq Azərbaycan ilə Ermənistan arasında əhatəli sülh sazişinin imzalanması üçün qətiyyətli addımlar atılmalıdır, deyə bəyanatda qeyd edilib. Mətbuata bəyanatdan dərhal sonra Ermənistanın daha bir uğursuz çırpınışı gecikmədi. Mayın 14-yü saat 20:30-da Ermənistan silahlı qüvvələrinin bölmələri Basar-Keçər rayonunun Yenikənd yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən ordumuzun Kəlbəcər rayonunun Dəmirçidam yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrini 60 mm mina atanlardan atəşə tutdu. Vasitəçilərlə keçirilən görüşlərdən Ermənistanın hər hansı bir gözləntisi olmadığı, sülh tərəfdarı olmadığı destruktiv yanaşmasından bəllidir. Azərbaycan isə bir daha sərgildəyi mövqe ilə sülh tərəfdarı olması və sülhü təklif edən tərəf olmasını hər kəsə sübut etdi. Ermənistan görüşlərdən öncə sərhəddə təxribatlar törədərək gündəliyi dəyişməyə çalışsa da, reallıq göz qabağındadır. Bu cür manipulyativ davranışlarla İrəvan yalnızca xalqını aldadıb vaxt qazana bilər. Ötən gün Ermənistanın baş naziri Nikol Paşinyan yenə də beynəlxalq platformada qəbul etdi ki, Qarabağ Azərbaycandır. Baxmayaraq ki, Paşinyan ara sıra bu cür sülh tərəfdarı olması yönündə çıxışlar edir.
Lakin görünür bu çıxışlar sadəcə beynəlxalq arenadan xal yığmağa hesablanıb. Ermənistanın sülhə tezliklə razı olması və qəbul etməsinə inanmaq yumşaq desək sadəlövhlük olardı. Necə ki, onlar hələ də sədaləvcəsinə revanşist düşüncələrə sahibdir və yaranan reallığı dəyişə biləcəyinə ümid bəsləyirlər. Bu zaman qədər kənardan gələn düşüncə və fikirlərlə idarə olunan və hərəkət edən, xalqının gələcəyini günbəgün qaranlıqlaşdırmağa davam edən Paşinyan qarşısına çıxan şansı əldən buraxmağa davam edir. Arxasında duran qüvvələrə güvənərək sülhü gecikdirməyə çalışıb vaxt qazanmağa çalışsa da, gözlədiyi və istədiyi nəticəni əldə edə bilmir. Gec ya tez ona dəstək olan havadarları da nəticəsizlikdən və zəif dövlətə daima dəstək olmaqdan boyun qaçıracaq. Maraqlıdır ki, regionda sülhə vasitəçilik etmək istəyənlər, danışıqlar təşkil edənlər Ermənistanı bu düşüncələrdən çəkindirmədən sülhə nail oluna biləcəyini necə düşünürlər? Azərbaycan üçün əsas nəticədir. Ermənistanın nə düşündüyündən və nə etdiyindən asılı olmayaraq, Azərbaycan öz hədəflərinə addım-addım çatır. Vardanyan, Qarabağdan çıxa bilmirəm, vəziyyət ağırdır. Bir müddət əvvəl Rusiyadakı biznes fəaliyyətinə xitam verilərək, Qarabağın dağlıq hissəsində Rus sülh məramlıların müvəqqəti məsuliyyət zonasında fəaliyyətini davam etdirməyə çalışan separatçılarla işləməyə göndərilmiş, daha sonra silsilə uğursuzluqlara düçar olmuş erməni iş adamı Ruben Vardanyan jurnalistlərə müsahibə verərək, tam təcrid vəziyyətdə olduğunu, Qarabağdan çıxa bilmədiyini deyib. Milli Az müsavatla istinadən xəbər verir ki, Vardanyan Azərbaycanın hüquq mühafizə orqanlarının sərhəddə Qarabağa girib çıxan erməniləri yoxladığı üçün Xankəndidən çıxa bilmədiyini vurğulayıb. Bakıdan sülh məramlılara son xəbərdarlıq, əks halda Azərbaycan antiterror əməliyyatlarına başlayacaq. Sülh məramlıların ermənilərə Xankəndi Qeybalı Xəlfəli yolu vasitəsilə silah daşımağa kömək etdiyini göstərən görüntülərin sosial şəbəkələrdə yayılması geniş müzakirələrə səbəb olub. Laçın dəhlizində postumuzun qoyulduğunu və ciddi yoxlamalar aparıldığını nəzərə alsaq, bu silahların separatçılara necə çatdırılması bir sıra suallar doğurub. Görünür, alternativ yollar vasitəsilə separatçıları silahla təmin etməyə çalışan sülh məramlılar hələ də öz mənfur niyyətlərindən əl çəkmək istəmirlər. Bəs görəsən, bunun qarşısını necə almalıyıq və hansı addımlar atmalıyıq? Mövzunun konkret Azda şərh edən politolog Turan Rzayev bildirib ki, erməni separatçılarının Xankəndi Qeybalı Xəlfəli yolu vasitəsilə silah sursat daşımasına dair yayılan videolar olduqca ciddi məsələdir. Burada söhbət ermənilərin həmin mövqələrdə döyüş postlarının olmasından getmir. Əsas məqam həmin silah sursatın onlara hardan və necə gəlməsidir. Məsələ burasındadır ki, Laçında postumuz qurulub və oradan silah sursatın keçirilməsi mümkün deyil. Çəkilən videolardan və yayılan məlumatlardan Laçın postunda çox ciddi iş getdiyini görürük. Orada hətta Avropadan gətirilən xüsusi cihazlar da quraşdırılıb. Yəni buradan keçən bütün maşınlar və insanlar yoxlanılır, müvafiq prosedur qaydalardan sonra Azərbaycan ərazisinə daxil olmağa icazə verilir. Bütün bunlar onu deməyə əsas verir ki, separatçılara silah sursat Laçından keçməyib. O zaman bu prosesin necə baş verdiyinə dair sual yatıranır. Hesab edirəm ki, sözü gedən məsələdə separatçılara sülh məramlılar aktiv şəkildə dəstək olur. Yayılan görüntülərdən də prosesin Rus sülh məramlılarının müşayiəti ilə icra olunduğu görünür. Çox güman ki, həmin silahlar hava yolu ilə bu ərazilərə gətirilib. Politologun sözlərinə görə, Xankəndidən Rus sülh məramlılarının eləcə də bəzi erməni təyyarələrinin uçuşuna rəsmi Bakı icazə verir. Görünür, bu uçuşlardan sui-istifadə hallarına yol verilir. Hesab edirəm ki, sözü gedən məsələ ilə bağlı ciddi tədbirlər görülməlidir. Yəni, Laçında atdığımız addımlar hava məkanı ilə bağlı da həyata keçirilməlidir. Bu tip daşımaların qarşısı alınmalıdır, əks halda Laçında qoyulan post quru yolu ilə silah daşınmasının qarşısını alacaq. Əsas problem isə həllini tapmayacaq. Digər tərəfədən, rəsmi Bakı Rusiyaya, eləcə də sülh məramlıların rəhbərliyinə müraciət ünvanlayaraq bu məsələyə dair ölçü götürülməsini tələb etməlidir. Ümumiyyətlə, bu hadisə Azərbaycanın antiterror əməliyyatlarına başlamasını sürətləndirir. Antiterror əməliyyatlarının başlamasının uzanması isə separatçıların silah tədarükünü genişləndirməsinə və gələcəkdə bu proses baş verən zaman itkilərimizin artmasına gətirib çıxara bilər. Ona görə də zəruri addımlar atılmalıdır.
Əslində görüntülərin bizdə olması ciddi faktor və bu onu göstərir ki, Azərbaycan hava məkanına tam olaraq hakimdir. Yəni sözü gedən ərazilərə nə daşındığından, harada postlar olduğundan xəbərdarıq. Bütün bunlar rəsmi Bakının əlini gücləndirir. Məhz bu faktlardan istifadə edərək Azərbaycan tərəfi Rusiya sülh məramlalarına xəbərdarlıq edə bilər. Əks halda Azərbaycan özü antiterror əməliyyatlarına başlamalıdır.